Hal-hazırda isə Gürcüstanın qədim surlarına, qalalarına daxil oluruq. Bundan artıq gedə biləcəyim hələ bir dənə zirvə qalıb, qayanın üstü. Qapıdan düşdükdən sonra görünür orada qalıb. İçində də çox təəssüf ki, pasportum var idi. Ən zirvəyə çıxırıq artıq. İnşallah bundan da daha zirvəsi olmaz. Buradan belə baxanda arxadakı xaç işarəti Braziliyadakı İsa Məsihin heykəlinə oxşuyur. Və bu mənzərə ilə dağa dırmanma işinin nöqtəsini qoyaq. Çünki buradan bütün şəhəri çox rahatlıqla görmək mümkündür. Hətta sizə mən kanat demişdim. Kanat mərkəzi də buradadır. Buradan ora keçib kanatla geri düşməyə çalışacağam. Əslində, bura birinci çıxmaq çətin görünsə də, ən çətini buradan düşməkdir. Çünki ayağın sürüşmə ehtimalı düşərkən daha çoxdur, nəinki qalxarkən. Düşmürəm, mən biraz da buralara baxmaq istəyirəm. Belə üst-üstə düzülmüş daşlar var. Çox qəşəngdir. Arxada belə bir möhtəşəm gün batımı var. İnşallah normalda oradan ora keçib kanatla düşməkdir fikrim, amma təəssüf ki, buradan ora yol yoxdur. Yəni, dağın o bir tərəfinə fırlanıb getmək lazımdır. Bu tərəfdən heç cür yol çıxmır ora. Ona görə alınmadı. Məcbur ayaqla düşəcəm. Düzdür, buralara Botanika Bağı adı ilə Mirzə Fətəli Axundovun məzarına ziyarət etmək adı ilə gəlmişdi. Amma təəssüf ki, ziyarət etmək qismət olmadı. Axşamınız xeyir. Əziz izləyicilər, bugün çox qürurlu və eyni zamanda çox hüzünlü bir anı yaşayıram. Tiflisdə yerləşən Böyük Botanika Bağını çətin və əzəmətli yolu tırmana-tırmana Azərbaycanımızın dövlət xadimlərinin və Azərbaycanımızın dahi şairi olan Mirzə Fətəli Axundovun və onun ailəsinin və Azərbaycanımızın dahi şairlərinə olan Mirzə Şəfinin məzarlarını ziyarət etməyə gəldim. Allah onları hamısına rəhmət eləsin. Məkanlarını cənnət eləsin. Onların miras bıraxdığı Azərbaycanı düşmənlərindən təmizləyib, Azərbaycan xalqını daim ucaltsın və uca tutsun. Bu, Azərbaycanın görkəmli dövlət xadimi Həsən bəy Ağayev, Azərbaycan Xalq Cumhuriyyətinin birinci baş naziri, Allah rəhmət eləsin, Fətəli xan Xoyski. Mirzə Fətəli Axundovun ailə məzarıdır bu. Mirzə Fətəli Axundzadənin həyat yoldaşı, Tuba Axundzadənin məzarı. Mirzə Fətəli Axundovun oğlu Adil Paşanın məzarı və dahi şairimiz Mirzə Fətəli Axundovun məzarı. Və
Ve arkada da görkemli ve dahi şairlerimizden biri olan Mirzə Şəfi Vazı ile bu mezarda qeyd olunmayıb. Yəqin bunun da Azərbaycanımızda bir aidiyyəti var. Mirzə Fətəli Axundovun həyat yoldaşının batısı Daraz Sədəf Axundzadə. Mirzə Fətəli Axundzadənin qızı Seyrə Bəyim Axundzadə. Allah rəhmət eləsin hamısına. Allah qəbirlərini nurla doldursun. Gürcüstana hər bir gələn Azərbaycanlının borcudur ki, öz dövlət xadimlərinin məzarını ziyarət edib onların ruhlarına dua oxusun. İnşallah başqa səfərə. Amma ən azından belə bir möhtəşəm mənzərəni görmüş olduq. Bugünlük səmənlər bu qədər. Tiflis vlogunu burada bitirmək istəyirəm. Allah'a əmanət olun. Hamınızı öpürəm, qucaqlayıram, bağrıma basıram. İnşallah vlogların devamı gəlməyə devam edəcək. Devamı gəlməyə devam edəcək. Çox maraqlı bir cümlə oldu. Olsun. Yeni videolarda görüşmək ümidilə. Özünüzə yaxşı baxın. Sağ olun. Salamat qalın. Düşməyə çalışıram amma bu qədər təhlükəli olduğunu çıxarkən fərqinə varmamışdım. İndi isə daha təhlükəli gəlir mənə. Böyük ehtimal ki, yuxarıda olduğum üçündür. Uşaqlar, təpəyə çıxanda şəkil çəkərsən sumkamı çıxarıb qoymuşdum bir kənara. Və təpədən düşdükdən sonra görünür orada qalıb. Çünki az öncə bir Taylandlı xanım gəldi. Dedi ki, sumka deyəsən sənə aiddi və içində də çox təəssüf ki, pasportum var idi. Əgər mən bunu itirmiş olsaydım, böyük ehtimal Türkiyə bir də nə zaman keçəcəyim. Öz ölkəmə belə necə qayıdacağım sual altında olacaqdı. Belə biraz daha diqqətli olmaq lazımdır.